Salam, xoş gördük. Yenidən sizinlə həmişə olduğu kimi mənəm. Həkim, psixoterapevt, yalan və bədən dili üzrə ekspert Elnarə Rehimov-Tambovski. İnsan davranışlarını analiz eləməyə davam edirik. Bugünkü mövzumuz çox maraqlıdır. Söhbət açacağım ki, sosial şəbəkələrdəki paylaşımlara əsasən, oradakı fəaliyyətlərə əsasən, hansı xanımdan ciddi münasibət və ya uzun müddətli münasibət və ya evlilik münasibəti qurmaq olmaz. Burada sözüm bəylərədir. Yəni bu o demək deyil ki, bu xanımları ya pisdir ya da yaxşıdır. Belə bir şeydən söhbət getmir. Sadəcə bu münasibətlərə yararlı deyirlər. Ona görə ki, bu əlamətlər varsa, onlarda emosional sfera həddindən artıq çalxantılıdır, yüksəkdir, dəyişkəndir və adrenalinə meyillidirlər. Birincisi, həddən artıq açıq-saçıq şəkillər və yaxud da videolar paylaşan xanımlar. Burada üç əsas səbəb ola bilər. Ya sevgililərindən təzə ayrılıb intiqam hissi ilə bunu edirlər. İkinci səbəb, öz dəyərlərini yüksəltmək üçün bunu edirlər. Üçüncü səbəb, bir mənalı olaraq tək qalma qorxusu var və özlərinə yeni birini tapmaq üçün bunu edirlər. İstənilən halda bu adrenalinin çox yüksək olmasından xəbər verir. İkincisi, paylaşımlarda belə bir eyham var ki, yəni belə bir sitat paylaşırlar ki, status şəklində, bəzən video şəklində də güya ki, qadın da kişi kimi fərqli-fərqli kişilərlə münasibətdə olması normaldır. Yəni tək gecəlik münasibəti neynirlər, normallaşdırırlar. Üçüncüsü, saç və aksesuarlar məsələsi. Saç normal rəngdədirsə, deyək ki, bizim bildiyimiz, deyək ki, qara, sarı, bu hansı ki biz alışmışıq belə görməyə. Yəni bu xanımların bəzilərinə bu çox yaraşır. Amma bir də var ki, saç qeyri-adi rənglərdədir. Yaşıl rəngdədir və yaxud da deyək ki, rozovu rəngdədir və yaxud da cürbəcür rəngvarəngdir. Belə bir durumda artıq diqqətli olmaq lazımdır. Bir də ki, biri var ki, qulağında bir neçə deyək ki, sırğa dəliyi var. Bu normaldır. Bir də var ki, bədənin bütün hər yerində var. Piercing deyək ki, dodağında var, burnunda var, qaşlarında var. Burada da artıq nədir? Qırmızı bayraqdır. Ehtiyatlı olmaq lazımdır. Daha sonra dördüncüsü, bədəninin demək olar ki, hər bir yerində əməliyyatla dəyişikliyi eləyib. Özdə, üstəlik də hər dəfə də bölüşür ki, bu yerimi əməliyyat eləyiblər, xoşuma gəlməyib, yenidən əməliyyat elətdirəcəm. İndi insan olur, məsəl üçün, hər hansı bir deyək ki, qüsuru varsa, deyək ki, burnudur və yaxud da müəyyən bir yerdə onu əməliyyat elətdirməsi ara bir normaldır. Amma ki, özünü başdan ayağa qədər bütün bədən üzvlərinin hamısını əməliyyat eləyib dəfələrlə elə bil ki, əməliyyat eləmək, əməliyyat elətdirmək bu artıq nədir? İnsanın özgüvənsizliyindən eyni zamanda xəbər verir və insan emosional cəhətdən çox həssasdır. Daha sonra 5. Daimi səyahətlərdədir bu adamlar. Yəni bir haçan baxırıq fərqli-fərqli yerlərdə, fərqli-fərqli bölgələrdə. İndi burada bir incə bir məqam var. Yəni insan işi ilə əlaqəli də belə səyahətlər eləyə bilər. Mən ona sözüm ona deyil. Amma bir də var ki, yəni xüsusi bir fəaliyyəti yoxdur, amma hər dəfə bir yerdədir. Demək olar ki, evdə tapılmır. 6. Adrenalin düşkünü idman növlərindən məşğul olur. Məsəl üçün, xizək sürür, boksla məşğul olur, kickboksla məşğul olur, ağırlıq qaldırmaqla məşğul olur. Yəni bu da nədir? Kişilər üçün yararlı deyil. 7-ci. Oğlan geyimindədir və oğlan tipində saç stili var. Yəni bu da feminizmə doğru bir işarədir. Düzdür, hər oğlan geyimi olan, oğlan saç stilində olanlar feminist deyillər. Lakin olanlar da var. Ona görə burada bir balaca o saat qərar vermək lazım deyil. Ehtiyatlı olmaq lazımdır. Daha sonra 8-ci. Statuslarında qadınlara yüksəldən statuslar var. Qadın belədir, qadın elədir. Kişi, necə deyirlər, belə olmalıdır, kişi elə olmalıdır, kişi bunu etməlidir, kişi bunu etməməlidir. Bu da artıq nədir? Gizli cəhətdən, yəni hər hansı baş verən səbəblərə görə kişilərə qarşı gizli düşmənçilik ortaya qoyulur. Sonra 9-cusu, tez-tez belə bir statuslar bölüşürük. Filan pişiyi evsizdir, ona kömək eləmək lazımdır. Filan itə, necə deyirlər, yeməyi çatmır, onu aparmaq lazımdır. Mən, necə deyirlər, heyvanları tanıdıqca insanlardan uzaqlaşıram.
Yəni burada da diqqətli olmaq lazımdır. Düzdür, xeyriyyəçilik əslində yaxşı bir şeydir. Yəni insan kömək eləyər. Lakin bu tip postların sayı həddindən artıq çoxdursa, bu gizli aqressiyadır, gizli intiqamdır kişilərə qarşı. Yəni indiyənə kimi ola bilsin ki, o kişilərdən çox xəyanət görüb, faktiki olaraq heyvanlara sığınır. Bir anlamda yəni öz təkliyini kompensasiya eləmək üçün. Və bəzi qruplar da var ki, sadəcə başqalarının gözündə yaxşı görsənmək istəyir ki, hə, o necə xeyriyyətçidir, necə yaxşı xanımdır, necə ürəyi təmizdir ki, buna da gizli narsist xanımlar deyirlər. Yəni hər halda sən yardım edirsənsə, bunu orada postu paylaşmağa ehtiyac yoxdur. Yardım edən şəxs adətən belə şeyləri çox vaxt gizli eləyir. Yəni yardım hər zaman lazımdır. Bunu mən də eləyirəm, istənilən vicdanlı insan da eləyir. Amma bu postların sayı həddindən artıq çoxdursa, burada artıq nədir? Diqqətli olmaq lazımdır. Və onuncusu, daimi dərdli və romantik, deyək ki, statuslar bölüşülür xanım tərəfindən. Bu o deməkdir ki, o xanım yaralı xanımdır. Siz onunla münasibət quranda sizi bir tampon kimi istifadə edəcək ki, bu artıq uzun müddətli münasibətlərə yararlı deyil. Daha sonra 11-incisi, xanım uşağının şəkillərini tez-tez bölüşürsə, yəni boşanıbsa və yaxud da həyat yoldaşı rəhmətə gedibsə, övladı varsa. Mən övladlı xanımlarla xüsusi bir onlarla ədavətim yoxdur, lakin burada bir problem var. Bir bəy övladı olan xanımla münasibət qurarkən, xanımlarda ümumiyyətlə belə bir xüsusiyyət var ki, ən yaxşı, güclü və güvəncəli bir kişidən uşaq doğmaq istəyirlər. Lakin xanımın övladı ki oldu, o artıq digər kişini o şəkildə görməməyə başlayır. Sadəcə təminatçı biri kimi görür. Uşağına və özünə baxan bir qulluqçu kimi görür. Yəni bu çox vaxt belə olur. Düzdür, bu belə olmadığı zamanlar da var. Yəni bu şəkildə də xoşbəxt olan adamlar var, amma burada da bu nöqtədə də ehtiyatlı olmaq lazımdır. Yəni istənilən halda məsləhətli deyil. Daha sonra 12-ci. Bu adam, bu xanım təsəvvür edin ki, taro, falçılığa aid, ezoterizmə aid paylaşımları həddindən artıq çoxdur. Belə götürəndə insan yəni ara sıra belə şeylərlə maraqlandığı zamanlar olur bəzən çətinlik vəziyyətində. Yəni istənilən adam ömründə bir neçə dəfə ezoterizmlə maraqlanır. Amma bunları rəhbər tutaraq artıq hansısa bir işə başlamaq artıq düzgün deyil. Məsələn, bu xanım deyə bilər ki, "A, sən qoç bürcüsən, mən sənə necə deyirlər, dolça bürcüm. Bizimki qətiyyən uyğun deyil. Mən səndən küsdüm. Mən necə deyirlər, sənin kimi adamlarla söhbət eləmək istəmirəm." Yox, deyir, oğlaq bürcləri bura daxil olmasın. Yəni həyatını yalnız ezoterizm üzərindən planlayan xanımlar, bunlar heç vaxt münasibətləri uzun müddət davam elətdirə bilməzlər. Onlardan yaxşı ailə başçısı da ola bilməz. Daha sonra bir növbəti punkt, məsəl üçün, biz görürük ki, paylaşımlar var içkili məclislərdə. Nə bilim, xanım qəlyan çəkir, siqaret çəkir, barda, diskotekada oynayır. Bu şəkildə formalı xanımlarla nədir? Uzun müddətli münasibət qurmaq olmaz. Və nəhayət bu tatu məsələsinə də diqqət yetirmək lazımdır. İndi insanlarda bəzən bir neçə dənə tatu olur, deyək ki, biləyində, orada, burada, bu normaldır. Amma bir də var ki, tatu sayı həddindən artıq çoxdur. Üstəlik, o tatunun da görsənməsi üçün geyim həddindən artıq qısaldılır. Deyək ki, don qısaldılır, köynək qısaldılır. Yəni, xüsusilə şəkillər, videolar elə çəkilir ki, o diqqət tatulara verilsin. Yəni, bütün bunlara diqqət yetirmək lazımdır. Diqqətinizə görə minnətdaram. Sağ olun.